Dağlıq Qarabağ münaqişəsi və Azərbaycan torpaqlarının işğalı ilə bağlı Ağ Evin rəsmi web səhifəsində yerləşdirilmiş petisiyada iştirak etmək üçün bu prosedurlardan keçməliyik. Bura diaspora.az saytından da keçmək mümkündür. Səhifədə göstərilən hesab yarat, create an account bölməsinə daxil oluruq. Bölməyə daxil olduqdan sonra ad, soyad və e-mail ünvanı göstərilən xanalara müvafiq məlumatları daxil edirik. Bölmədə göstərilən zip xanasını boşda saxlaya bilərik. Daha sonra şəkildə gördüyümüz təhlükəsizlik mətnini daxil edirik. Qeydiyyat başa çatdıqdan sonra Ağ Evin rəsmi saytından e-mail ünvanınıza təsdiq məktubu daxil olacaq. Məktubun daxilində səhifədə hesab yaratmaq üçün lazım olan şifrə və hesaba daxil olmaq üçün müvafiq link göndəriləcək. Siz hər iki vasitədən istifadə etməklə hesabınıza daxil ola bilərsiniz. Şəxsi hesabınızda göstərilən Sign this petition, bu ərizəni imzala düyməsini sıxaraq petisiyanı imzalamış olacaqsınız. Bu aksiyanı öz Facebook və Twitter hesablarınızda da paylaşa bilərsiniz. Bunları da qeyd edək ki, hər hesabdan yalnız bir səs qəbul olunur. Hər hansı bir IP-dən süni hesab yaratma və imza vermə məqamları şübhə doğurarsa, həmin IP-dən olan imzalar Ağ Ev tərəfindən qeydə alınmayacaq və hesablar dondurulacaq.